Və indi isə mahnı fasiləsi gələcək. Mahnı gələcək Elvin Əhməddən. Həyata ağlayıb açdım gözümü, dünyaya gələni haldan hala düşdüm. Unudub adımı itirdim özümü, istədim qabağa gedim dala düşdüm. Unudub adımı itirdim özümü, istədim qabağa gedim dala düşdüm. Bəxtsiz oğlanam kənddə doğulmuşam, kənd nədir Bakıda gələn quşma mənim. Bəxtsiz oğlanam kənddə doğulmuşam, kənd nədir Bakıda gələn quşma mənim. Göydən iki daş düşsə kəndim. Bəxtim olub qara təkcə qarpızım az çıxıb. Bir qızı sevdim, o da sevdi məni. Hər bir cavanın sevən vaxtı olur. Var dövləti, əxlaqı, gözəlliyi. Bildim ki, bəxtsizin də bəxti olur. Əxlaqı, gözəlliyi bildim ki, bəxtsizin də bəxti olur. Bəxtsiz oğlanam, kənddə doğulmuşam, kənd nədir Bakıda gələn xoşma mənim. Bəxtsiz oğlanam, kənddə doğulmuşam, kənd nədir Bakıda gələn xoşma mənim. Göydən iki daş düşsə kəndimizə, biri mütləq deyəcək başma mənim. Kərpələngim uçdu hara, bəxtim olub qara təkcə qarpızım ağ çıxıb. Həmişə bəxtim olub qara təkcə qarpızım ağ çıxıb. Gəl artıq aldanma divanə könül, peşman olub yoxsa ağlayacaqsan. Oldum bir xəyalə pərvanə könül, hop hülya ilə bir gün yanacaqsan. Sözü və musiqisi elə mənim özümə aiddir. Onu da qeyd edeyim ki, elə Azar Axşam həmin mahnıda klipdə çəkilib. Bir səhv idi də, bir səhv olmuş. Yox, yox, məndə yox, məni çəkəndə bir səhv olub, məni çəkib. Təşəkkürlər, sağ ol, Allah razı olsun. Bəli, biz, təbii ki, bu mahnını onda qardaşım oxumurdu. Emil Bədəlov. Emil Bədəlov oxuyurdu və biz orada çəkildik. İnanın, çəkilişlər səhərə qədər davam edir. Biz onu iki günə, hətta bir gün yarıma çəkdik. Neyse.